İlk növbədə sizləri burada görməyə biz şadıq. Və gözəl bir oyun oldu. Fənərbaşı böyük bir klubdur. Bu qədər azarkeş qarşısında Neftçi bir daha göstərdi ki, Azərbaycan futbolunun flaqmanıdır. Biz öz yolumuza davam edirik. Və bilirsiniz ki, məşqçi dəyişikliyi baş verdi. Bir daha bu bugünkü oyun, bundan öncəki oyun göstərir ki, Neftçi doğru yoldadır. Öz gənclərimizlə Fənərbaxça qarşısına, 10 milyonluq futbolçular qarşısına cürət edib Neftçi çıxırsa, bu cür futbol oynayırsa, deməli Neftçi doğru yoldadır. Hər birinizə təşəkkürlər.